Bu qızılca xəstəlik barədə danışacağım. Bu xəstəlik sizə elə gəlməsin ki, adi bir yara tiplidir. Bunun mən elə hiss edirəm ki, sabahki gün bunu hər yaşayan uşaqda başqa bir xəstəliklərə yol açacağını düşünürəm. Dördüncü, mənim düşüncələrimdir. Son 20, əsasən 25 il doğulmuş uşaqlara vurulmuş peyvəndlərin tərkibini məncə doğru professorlar, doğru laboratorlarda doğru araşdırsınlar. Səbəbi deyim mi? İndiki uşaqlar pendiri, yağı, balı, düşabı sevir mi? Yox, sevmir. İndiki uşaqların 90% hamısı McDonald's yeməkləri, chips bu təlqibdə yeməkləri sevir. Onların vurduğu uşaqlıqda dünyaya gələndə mənim şəxsi fikrim belədir. Bizim analarımız, atalarımız biz hal-hazırda nə çox sevirik? Ət yönlü məhsullar, pomidor, bu kimi şeylər. Amma bu hal-hazırdakı, mən üzr istəyirəm, hal-hazırdakı uşaqlara biraz ad qoymuşam. Kimlərsə məndən incik, TikTok çocukları deyirəm mən ona. Çünki TikTok'un zamanıdır. TikTok çocukları burgerdən yiyir, bitkə, nə bilim, oradan toyuq ətindən, oradan buradan günü belə gedir. Deyəndə ki, abala bal yiyir, düşab yiyir, pendir yiyir, yağ yiyir, kənd məhsulları istəmir. Niyə? Çünki onların qarmonları onları qəbul eləmir. Bir insanın qarmoniyası nədən ibarətdir? Can, bədən nədən ibarətdir? Enerjidən. Enerji nədən alırıq? Kaloriyadan. Kaloriya nədən alırıq? Yediyimiz məhsullardan, təbiyyətin. Amma biz təbiyyətdə yox. Spişka ilə od vuranda yanan çipsləri, şişilmiş mədə həll eləməyən burgerləri yiyirik. Yəni sözümün canı odur ki, gözəl dostlarımız, bizi dünya idarə eləyənlərin yəqin ki, o peyvəndlərin içində uşaqlara o yeməkləri meyilli göstərən, o şeyləri iyilər cəhətindən meyilli yaradan nələrsə qoşublar. Ona görə də indiki uşaqlar halsız, cansız, güclə ayaqda duran bir haldadır və yenə də o yeməklərə fikir istəyirlər, o yeməklərin qıdaqlanırlar. Bu, uşaqların biraz da bədən cəhətindən tez böyüməyinə yox, tez qızışmağına indiki qızların bir çoxları 12, 13, 14 yaşından tez qızışır. Yəni, bunu siz yəqin həyatda görürsünüz. Amma oğlanların da çoxları cavanların hansı vəziyyətdə, hansı figurda, priçoskada, əməllərlə belə-belə olduğunu, bunu da siz görürsünüz. Siz düşünürsünüz ki, bunu sadəcə media mı pozur? Yox. Ya da ki, bu hər hansı bir virus göydən mi gəlir? Təbii ki, yox. Yediyi qidaların içində də qatırlar, mən elə düşünürəm. Şəxsi fikirlərimdir. Yəqin peyvəndin içində də, bunu Azərbaycan eləmir ki, siz hər şeyi Azərbaycandan görməyin. Bunu dünya idarə, peyvənd Azərbaycanı hazırlaşdırır, uşaqları vuran. O türk bəbələri, islanları, onlar Azərbaycan eləyir. Yox, təbii ki, Azərbaycan balaca ölkədir. Amma bunu eləyən büyük bir ölkələr və büyük bir laboratorlarda bu dərmanları hazırlaşdıranlardır. Ona görə də bugün bəzilər təbii ki, gülər, keçər. Hər bir gülənin bir qardaşı var, bir bacısı, bir uşağı var. O körpəni sabah bu cür şeylərdən qidalanaraq, başı işləməyərək, key olaraq, ya da bir xəstəliyinə vadar olandı, gəlib çıxanda, o gülənlərin çox savadsız olanlardır. O uşağı əlindən getsə də bu nəyə görə, hardan başladı bu əlindən getdi deyə başa düşməzlər. Bunun təməli bugündə qoyulub. Uşaq bətninə girəndən çıxana qədər, çıxandan hər günə qidalarda və vurduğu peyvəndlərdə. Biz Azərbaycan yox, sivillər olaraq, dünya olaraq, bugün Filistində olduğu kimi, orada İngiltərədə, orada bir-iki ölkələrdə mitinglərə qalxan kimi yox. Beynəlxalq qruplar qərar verir və onların arxasındakilər onlara deyirlər. Nə qədər ki, insanlar ayağa durub beynəlxalq qurumları
orada olan oturulan insanların bu savaşlara, bu gıdalara, bu şeylere, ileyen şeylere durun diye onları oradan aşmasa, biz toplum dünya olarak, siviller olarak dünyadan gelir söhbət. Mən Azərbaycandan prognoz vermirəm, sevmirəm. Çünki Azərbaycanda hər şey superdir. Hər kəs yiyib içir, keyfdədir. Bir şey ki, bu ölkədə baboşlara 7-8-9 min adam baxırsa, bayramlara, səhərdən axşamacan badarqa dalınca badarqa verirsə, təbii ki, hər şey gözəldir. Yəni, bu harınlamaqdan kayfda verili gələn bir şeylərdir. Amma problem olanda Qarabağda hər kəs bir vahimə içində olanda psixoloqlara, politoloqlara və Nadim Əlixanova qulaq asırdı ki, nə olacaq deyə. Bu təbii bir haldır, yəni bu dəyişilməz bir faktdır. Bir şey desə deyim, bugünkü gün doğrudan da qulağın dibində Filistin başladı, savaş davam eləyir. Ukrayna başladı, davam eləyir. İlimsin ölkəyik ki, torpaqları tez müddətdə götürdü və davaya son elədi, az insan etkisi ilə öz torpaqlara sahib olaraq, büyük tikintilərlə, gözəlliklə biz davam edirik. Buna görə də biz cənab prezidentə təşəkkür bildirməliyik. Mən demişdim, Kanal 13 yadındadırsa, bu yaxın günlərdə də onun rəhbəri, mənim qardaşım, dostum Əziz Rocovu da tutdular. İndi torpaq məsələlərinə, o mən bilmirəm, özləri yəqin bilər. Mən ailə dostuyam onun, mənim qardaşımdır, gözəl insandır. Onun kanalında, kanal 13-də mən müsahibə verəndə 2-3 il bundan əvvəl mən demişdim ki, Qarabağ öz torpaqları alacaq 2021-ci ilin bir qısım. 2023-cü ildə də dedim, təzə savaş görürəm və qalan torpaqları da o vaxt biz alacaq və sonra da bu 3-cü dünya savaşa gedən mərhələlər olacaq deyə bir videolarım var. Həmən kanalında verdiyim müsahibə idi, mən onu xatırladıram. Və habelə mən bir şey də o mən kanalında dedim ki, nə qədər ki bizim başımızda cənab başkomandanımız İlham Əliyev, bizim təhlükəsizlik qurumlarının üstündə cənab Əli Nağıyev varsa, təbii ki, vilayət mənim varsa, bizim Azərbaycana heç kim bata bilməz. Və Azərbaycan içində də hər hansı bir Erməni pərəst olsun, nə bilim, hara olursa olsun, heç kim bu ölkədə heç bir şey edə bilməz. Bunları mən proqnozlarımda demişdim və bunları da təkrarən xatırladıram. Amma gəl gör ki, dünya savaş ki olacaqsa, dünya savaş regionda başlayacaqsa, təbii ki, Azərbaycan və bir başqa ölkələrdə bundan az da olsa ziyan görə bilərlər. Çünki iqtisadi cəhətdən və hər nə.